Amerika Birleşmiş Ştatlarının dövlət katibi Antony Blinken'in Qafqaz danışıqları üzrə baş məsləhətçisi vəzifəsinə Filip Rikerin təyin olunmasına dair mətbuat bəyanatında bölgədəki post-münaqişə reallığından uzaq yanaşmanın sərgilənməsi təəccüb doğurur. Bunu Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken'in mətbuat bəyanatına münasibət bildirərkən deyib. Bildirib ki, Minsk qrupu ilə bağlı Azərbaycanın mövqeyi ən yüksək səviyyədə dəfələrlə və aydın şəkildə ifadə olunub. Faktiki olaraq, fəaliyyət göstərməyən Minsk qrupunun reanimasiya edilməsi cəhətləri Amerika Birləşmiş Ştatlarının Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması prosesindən uzaqlaşması ilə nəticələnə bilər. Qarabağ münaqişəsi həll olunub və Qarabağ Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Beynəlxalq ictimaiyyət, o cümlədən tərəfdaşlarımız anlamalıdır ki, Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması üzrə danışıqların Qarabağ məsələsi ilə əlaqələndirilməsi heç də normallaşmaya xidmət etmir, deyə Leyla Abdullayeva əlavə edib.